1920-ci ildə Zəngəzur məhəlləsinin Ermənistana verilməsi Naxtəvanın müxtariyyət məsələsini zəruriyətə çevirdi. Ermənistan SSR-i dəfələrlə Naxtəvanı özünə ilhaq etmək üçün siyasi cəhdlər göstərdi, lakin 1921-ci ilin yanvarında Azərbaycan, Ermənistan və Rusiya nümayəndələrinin təşəbbüsü ilə keçirilmiş rəy sorğusunda Naxtəvan əhalisinin 90%-ndən çoxu Naxtəvan məhəlləsinin müxtariyyət statusunda Azərbaycan SSR-inin tərkibində qalmasına səs verdi. Naxtəvanın Azərbaycanın himayəsi altında müxtariyyət statusu Rusiya və Türkiyə arasında bağlanmış Moskva müqaviləsində daha sonra isə Rusiya, Azərbaycan, Gürcüstan, Ermənistan və Türkiyə arasında bağlanmış Qars müqaviləsində təsbit edildi. Hər iki müqavilə Türkiyəyə Naxçıvan ərazisinə Azərbaycan ordusundan başqa bir ordunun daxil olması halında Naxçıvanın təhlükəsizliyini öz üzərinə götürmək hüququ verdi. 1-ci Zağafqaziya Sovetlər Qurultoyu qəbul etdiyi xüsusi qərarında Azərbaycan SSR-nin tərkibində Naxçıvan Muxtar Sovet Sosialist Respublikası elan olunmasını təsdiq etdi. Azərbaycan SSR-nin Mərkəzi İcraiyyə Komitəsinin 1924-cü il 9 fevral tarixli dekretilə qərar rəsmiləşdirildi.